həyatında şahmata şahid olmusunuz? Bəli, 2012-ci ildə Almaniyanın Tübingen Universitetində peşəkar və qeyri-peşəkar şahmatçıların arasındakı fərqi ölçmək üçün maqnit rezonans tomografiyası altında bir araşdırma aparılıb. Bu araşdırma sayəsində beynin hansı hissələrin işlədiyini, şahmat ustalarının mövqeləri necə dərk etdiyini və bu sahədə peşəkar olmağın beynin işləmə formasından təsir edib etməməyi kimi suallara cavab tapılıb. Hal-hazırda gördüyünüz video həmin araşdırmaya aiddir, yəni 2012-ci ilə və burada hazırlıq prosesinin gedişatı göstərilir. Araşdırmada könüllü şahmatçılara hə və ya yox cavablarını verməsi üçün hər iki əllərinə pult verilib və araşdırma boyu şahmatçılara məsələlər göstərilib ekranda və suallar verilib. Misal üçün, ağların burada şah H3 gedişi doğrudur yoxsa səhvdir? Şahmatçılar əllərindəki pultlardan istifadə edərək hə və ya yox cavabı veriblər. Beləliklə onların beyinlərinin işləmə funksiyaları qeydə alınıb. Araşdırmanın nəticəsinə görə professional şahmatçılar qeyri-peşəkar şahmatçılara nisbətdə beyinlərini daha yaxşı və daha funksional idarə etməyi bacarırlar. Ümumi olaraq professorlar bu nəticəyə gəliblər ki, peşəkar şahmatçı olmaq beynin işləmə funksiyasını dəyişdirir. Qeyri-peşəkar şahmatçılar uzun müddət vaxt sərf edərək şuurlu düşüncə ilə məsələlərə cavab verərkən, professional şahmatçıların vizual tanıma sistemi daha aktiv olduğu üçün onlar mövqeləri tez tanıyıblar və avtomatik və sürətli cavab veriblər. Həmçinin onların beyin hissələrinin bir-birləri ilə daha koordinasiyalı işlədiyi ortaya çıxıb.